Nəriyəli, 18 yaşıma taxlamışam. Sənə sürpriz olacaqsa, böyük bir hədiyə. Qızlar, qurban olma yata, qurban ol, indi ver, indi ver. Bunu da hələ gülmədə qurban olma. Atam da deyir ki, 18 yaşında verəcəm də qızım, sözdən sürəm. O üçün bu qızın 18 yaşı olanda yazıq ürək xəstəliyi tutur. Elə bir, bunu aparırlar, tezbazan əməliyyat edirlər. Qız əməliyyatdan oyalanda görür ki, uzağında məhdub var. Məhdub da atası yazıb ki, qızım, başa dön. Sən söz vermişdin ki, 18 yaşında sana böyük hədiyə eləyəcəm. Sən ürəyimə hədiyə elədim, çünki sən mənim ürəyimsən. Atası yıqılır. Qızı deyir, ayasa qurban olum, ayasa yöldür, sürüyə geçsin ömründən. Bəli. Sürüyə atırıyım mənim üçün. Bəli. Bunlar zarun birlikində çıxıb dağcınası söyləyir. Qurban olum, tamam, tamam. Ürəyim. Ayasa qurban olum. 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 Burada gülməli nə var ki, dərsdir bu. Sən demə, bunu da dəsiz ürəyim buna verməyib də, buna mal ürəyi qoydular. Şinə qatıb Moskvada çarvadın yanına. Moskvaya qatıb. Deyirəm ki, gəli, deyirsən nə tarik yoxdur, buyur, yurasan, kulu güləsən.